Realın studiyasında Natiq Nailoğlu, müzakirə edəcəyimiz mövzu Ermənistan və Ermənistanda parlament seçkiləri. Ümumiyyətlə, Ermənistanda fırtınadan öncə sakitlik, necə deyərlər, həm də bugün Ermənistanda sükut günüdür. Müzakirə edəcəyik, ümumiyyətlə, Ermənistandakı parlament seçkilərindən sonra vəziyyət necə olacaq, indi vəziyyət necədir? Belə deyək də, əvvəl və sonraki mənzərə, bunun üçüncü studiyamızda Arzu Naxıyev, siyasi şərhçimiz, xoş gördük sizə. Teşəkkür edirəm dəvətinizə görə. Hər zaman müzakirə edirik sizinlə müxtəlif siyasi məsələləri və regionda baş verən, eləcə də regionda baş verməyən, bütün dünyada cərəyan edən bu siyasi məsələləri necə fikirləşirsiniz? Ermənistanda bu gün sükut günüdür. Bu fırtınadan öncə sakitlikdir, yoxsa sadəcə olaraq sükut günüdür? Düşünürəm ki, bir kulminasiya nöqtəsidir. Yəni, bu kulminasiya nöqtəsi də elə bir vəziyyətdədir ki, heç də sakit olmayan bir sükutu məcazi mənada qəbul olunan bir gün ola bilər. Çünki bu sabahki seçkilərdən doğrudan da regional bir problemli bir dövlətin gələcəyi həll olunur. Hətta deyərdim ki, John Bolton'un son səfərindən sonra Ermənistana bir tövsiyə etmişdi ki, tarixi keçmişə vararaq bugünkü günün əsri olmayın. Yəni, bunlar sanki özləri özlərini əsirliyə salmış bir prinsiplərdən yaşayan bir dövlətə çevriliblər. Qonşularla daimi hansısa iddialarla, öz tarixlərinin iddiasından. Ona görə də çox qarışıq bir məsələdir. Nə Qərblə sona qədər bir yerdə deyirlər, nə Rusiya ilə sona qədər bir yerdə deyirlər. Qonşularla problemlər yaşayırlar. Daxildə vəziyyət həddən artıq gərginləşib. Belə bir vəziyyətdə seçkiyə getmək, Paşinyan təsəvvür edin ki, qışı keçirməmək şərti ilə seçkilərə qatıldı tez bir vəziyyətdə ki, hətta onlar inanmır ki, qışı tam şəkildə iqtisadi problemləri həll etmədən keçirə bilsinlər. Bilirsiniz ki, daşınmalar, logistika, onun iki yolu var. Bugün dağlıq şəraitdən avtomobil yolu ilə taxıl daşıyan bir dövlətdir. Ərzaq daşıyan bir dövlətdirsə, baxar, hansı bir problem yaransa, təsəvvür edin ki, qiymətlər qalxa bilər, problemlər yarana bilər. Hətta Gürcüstan artıq Avropa inteqrasiya istiqamətində müəyyən addımlar atır, daşınmalara da müəyyən problemlər çözmək iqtidarındadır. Yəni ki, bugün, məsələn, Gürcüstan çalışır ki, bütün daşınmalar dəmir yol xəttindən olsun. Ancaq Ermənistana o xəttlər yoxdur. Avtomobillə olan xətlərdir. Dəmir yolundan gələn xətlər də təbii ki, qiymətlərin qalxmasına səbəb olur. Yəni, belə bir problem həm iqtisadi, həm siyasi, həm hərbi cəhətdən Dağlıq Qarabağ kimi böyük bir, qlobal bir məsələ həll olunmayıb. Bu problemli bir vəziyyətdə hansı sükutdan danışmaq olar? Sadəcə sükut ola bilər. Üstəlik, girovların qaytarılması məsələsi də var. Bilirsiniz, orada iki məqam var. Əsir var, girov var. Hətta Paşinyan son görüşlərdə, MDB görüşlərində Cənab Prezident İlham Əliyevin təklifi ilə ki, hamını hamıya dəyişmək, orada əsrin kim olduğunu, girovun kim olduğunu bu hələ də ayırt edə bilmir. Yəni, hərbi əməliyyatlar zamanı götürülmüş şəxslər əsir olur, mülkü şəxslər girov olur. Bunun da problemlərin necə çözüləcəyinin varında gəh Dağlıq Qarabağı bəhanə gətirir, gəh öz kimdənsə razılaşdırmaq istiqamətində çalışır. Yəni, bax, belə bir gərgin vəziyyətdir bugün. Bax, Arzu müəllim, ümumiyyətlə Paşinyan, belə deyək də, bu mitinglərə başladığı dövrdən ta vəzifəyə gələnə qədər bir çox istiqamət dəyişdirdi. Yəni, eyni ampulada olmadı. Fərqli-fərqli vəziyyətlərdə, fərqli-fərqli açıqlamalar verdi. Sizə elə gəlmirmi ki, Paşinyanın əvvəlki, yəni xalq arasında əvvəl olan reytingi ilə indiki reyting arasında kifayət qədər fərq var? Çünki xalq da sanki artıq başa düşür ki, bu hakimiyyət stabil deyil. Natiq bəy, mən sizdən tam razıyam. Mitingləri idarə etmək hələ dövləti idarə etmək demək deyil. Mitinglər başlayanda Paşinyan çalışdı ki, ümumiyyətlə bu mitinglərə bir xalq hərəkatı, eyni zamanda məxməri inqilab da onu geyindirsin.
Məxməri inqilab da ondan ibarət ki, konkret olaraq hər hansı dövlət bunun arxasında durur, maliyyələşdirir. Bir müddət keçəndən sonra, məhz onlar hakimiyyətə gələndən sonra artıq özünün istər hərbi doktrinası, istər iqtisadi planları, siyasi planlarını ortaya qoydular. Paşinyan hakimiyyətə gəldi, gələndən sonra artıq parlamentdə ilk çıxışında məlum oldu ki, bunun tam şəkildə nə milli konsepsiyası var, nə doktrinası var. Sadəcə olaraq mitinqdə əsas məqam kimi, əsas necə deyərlər, əsas kart kimi insanların və vətəndaşların rifahını götürmüşdü. Maaşların artırılması, korrupsiya qarşı mübarizə, regional təhlükəsizliyə müəyyən bir dəstxət vermək. Yəni, bu istiqamətdə. Lakin məlum oldu ki, bu bütün hamısı yoxdur. Hətta ilk mitingdən, sonuncu miting, hansı ki, 30 kilometrdən artıq bir marş elədi, orada da hiss olundu ki, onun tərəfdarları həddən artıq azalıb. Yəni, artıq vətəndaşı yedirtmək vaxtıdır. Ac, yalavaç vətəndaşla hər hansı bir problemi həll eləmək olmur. Təsəvvür edin ki, bundan öncəki hakimiyyət Rusiya ilə çox sıx əlaqəli idi. İqtisadi məsələlərdə Qazpromla xüsusi əlaqələri vardı və həmin problemləri artıq çözdükdə, bunları yoxlama prosesində məlum oldu ki, 60 milyon dollara yaxın yeyinti tək Qazprom xətti ilədir, 30 milyona yaxın başqa xətlərlədir. Yəni, iqtisadi məsələlərdə də böyük problemlər. Sonra, əgər siyasi məsələlərə getsək, çalışırdı ki, özü hakimiyyətə gətdikdən sonra Gürcüstanla əlaqələrini yaranıb Abxaziya istiqamətində dəmir yolunun açılmasına nail olsun, Cavaxetiya probleminə qayıtsın. Bugün təsəvvürün, onun iki dəmir yol xətti var. Biri, dediyim kimi, Gürcüstan, bir də İran xətti. Yəni, o köməyi də ala bilmədi. Hərbi məsələlərdə, bildiyiniz kimi, kollektiv təhlükəsiz müqaviləsi təşkilatının üzvü olan bir dövlət bugün hərbi istiqamətdə Azərbaycana uduzur. Yəni ki, baxmayaraq ki, kollektiv təhlükəsiz müqaviləsinin təşkilatının üzvüdür, bütün dövlətlərlə Azərbaycanın iki tərəfli əlaqələri və tam dəstəyi var. Demək olar ki, Ermənistandan çox Azərbaycan bulanla hərbi əməkdaşlığı var. Son vaxtlar Xaçaturov məsələsi. Təsəvvür edin ki, Ermənistanın nümayəndəsi kimi, bilirsiniz, orada heç əlifba sırası da yoxdur. Ermənistanın nümayəndəsi kimi Xaçaturovun baş katib olması və ona qarşı cinayət işi qaldırılması, Arutunyana qarşı cinayət işi qaldırması, Koçaryana qarşı cinayət işi qaldırılması, bütün bu proseslər, Sarkisyanın qohum əqrəbasına qarşı cinayət işləri, bu gətirib ona çıxartdı ki, artıq bu sanki Paşinyan gəldikdən sonra ancaq qərəzli addımlar atır. Qisas alır. Qisas alır. Aha. Kim necə qisas alır, hansı yolla qisas alır, bu artıq digər məsələdir. Bax, Arzu müəllim, Koçaryanın həbsinə gəlin toxunaq. Bir dəfə həbs olundu, səhv eləmirəmsə, yay ayları idi və azadlığa buraxıldı. Sonra yenə ikinci dəfə həbs olundu. Özü də parlament seçkiləri öncəsi. Hər dəfə də ara qarşına yaxın Koçaryan, belə deyək də, aradan götürülür, həbs olunur. Yəni, bunun arxasında hansı gizli məqamlar var? Burada iki məqam ola bilər. Birincisi, ilk dəfə həbs olunanda müəyyən ona cinayət faktlarını qarşısına qoyub həbs eləmir. İkinci dəfə məhz Koçaryanın özü Milli Təhlükəsizlik Xidmətinə gələrək özünü təslim etdi. Bu sonuncu məsələ buydu. Burada iki məqam var. Bir daha Koçaryan göstərmək istəyir ki, ümumiyyətlə Qarabağ kartı mühüm kartdır. Yəni, Dağlıq Qarabağda gəlib hakimiyyəti Ermənistanda həbs zəbt etmiş şəxslərə qarşı total mübarizə aparır. İkincisi də o milli qəhrəmana çevrilmək istəyir. Dırnaqarası milli qəhrəmana çevrilmək istəyir ki, məlum məsələdir ki, Paşinyan hakimiyyətdə qələbə çaldıqdan sonra bu hakimiyyətdə qalması çox problemli məsələdir. Uzun müddətli qalmaq üçün təsəvvür edin, Rusiya ilə arasında olan problemlər həll olunmalıdır. Həm milli təhlükəsizlik sistemi, həm regional təhlükəsizlik, həm qlobal təhlükəsizlik, bütün bunlar həll olunmalıdır. Bu həll olunmasa, demək olar ki, hakimiyyətdə Paşinyanın qalması uzun müddətli olmayacaqdır. Artıq gələcək üçün müəyyən siyasi fiqurlar ortaya çıxmalıdır. Koçaryanın özü olmasa da, məhz kimsə onun tərəfdarlarından... Məsələn, kim? Bu Koçaryan ümumiyyətlə Qarabağ klanı idi.
düzmü Sarkisyan idi, Koçaryan idi və digərləri Qarabağ savaşında Sarkisyan özü iştirak etmiş şəxslər idi və deyirdilər ki, Sarkisyan getsə hakimiyyətdən Qarabağ düyümü açılacaq. Amma inandırıcı görünmür. Bilirsiniz, Qarabağ düyününün açılması nə tək Sarkisyanla, nə Paşinyanla və yaxud digərlərindən asılı deyil. Bu gün məlum məsələdir ki, Rusiya faktoru var, açar fiqur olaraq. Rusiya istəməz ki, bu gün Dağlıq Qarabağ separatçılarında dəyişiklik olsun. Yəni bu gün o onları razı salan bir hakimiyyətdir. Dırnaqarası hakimiyyət. Lakin Paşinyanın çalışdığı, o Paşinyan da bilir ki, hakimiyyət dəyişiklikdə avtomatik olaraq orada da hakimiyyət dəyişməlidir. Əks halda onlar hətta silahlı qarşı durmaya gəlib çıxa bilər. Ermənistan və qondarma qurum. Və orada artıq radikallardan istifadə etmək istiqamətində addımlar atılır. Bu, Jirar Safilyandır. Sasna Srerin rəhbərliyi tam şəkildə, artıq ultimativ şəkildə silahlı hətta problemlər yaradırlar. Kilsə məsələsi var, kilsə ilə narazılıq var. Ermənistan da birbaşa kilsənin içində olan bir dövlətdir. Kilsəsiz o addım ata bilmir. Məhz xarici faktorlara baxsaq, Amerika Birləşmiş Ştatlarında artıq Sasna Srerin məhz Dağlıq Qarabağda hakimiyyətə gəlməsi üçün çox vəsait yığılıb. Təxminən 11 milyon, 12 milyon. Təbii ki, bu rəqəm çox elə böyük rəqəm deyil. Lakin artıq maraq var. Rusiya da çalışır ki, nəyin bahasına olur olsun, bu proses çox sakitliklə keçsin. Çünki bugün Paşinyan dəfələrlə bəyanat verir ki, Rusiya bizə o qədər lazımdır ki, Dağlıq Qarabağ məsələsi var. Dağlıq Qarabağ məsələsi həll olunarsa, artıq Rusiya bunlara lazım deyil. Rusiya əksinə fikirləşir ki, nə qədər NATO və Rusiya sərhəddi Türkiyə, Ermənistan sərhəddidir, onlar onu tərk etməyəcək. Bu istiqamətdə, yəni əsas açar fiqur Rusiyanın önəmli olmasıdır. Paşinyan da həm Qərblə, həm Rusiya ilə müəyyən bir separat danışıqlara gedir. Siz təsəvvür edin ki, kollektiv təhlükəsiz müqaviləsi təşkilatı ilə bağlı Sankt-Peterburqda görüş keçirməli, o görüş keçmədi Rusiyanın təklifi ilə. Lakin MDB başçılarının qeyri-rəsmi bir işgüzar səfəri təşkil olundu. Orada da elə bir suallar qoyuldu ki, kollektiv təhlükəsiz müqaviləsi təşkilatının rəhbərliyi ilə bağlı təsəvvür edin ki, cənab Lukaşenkanın bir çıxışı oldu ki, yəqin bizim nümayəndə olacaq. Yəni, bu son olmasa da artıq müəyyən bir şartlar var. Və məhz bu toplantının ilin sonunda deyil, həmişəki olduğu kimi Ermənistanın seçki öncəsi keçirilməsi də özü bir məqamdır. Yəni, bugün seçki qabağı, Ermənistanda seçki qabağı məhz belə bir tədbir keçirilirsə, demək, Rusiya çox gözəl fikirləşir ki, gələcəkdə öz işini kimlə quracaqdır. Bunu bilməlidir. Paşinyan da bunu başa düşür, digərləri də başa düşür. Lakin Paşinyanın siyasətdə o qədər də gücünün və dəqiqliyinin olmaması göstərir ki, o bu məsələlərdə uduzur. Və Rusiya artıq, baxmayaraq ki, çox təmkinli şəkildə susur, lakin seçkilərdən sonra yəqin ki, müvafiq qərarlar qəbul olunacaqdır. Bəs yaxşı, belə deyək də, Paşinyan seçkilərdə istədiyi nəticəni əldə etməsə, necə olacaq? Bilirsiniz, bu inandırıcı görünmür. Çünki miting siyasəti var. İkinci bir, bunun alternativ qurumlarına, əgər digər oponentlərə, digər bunun tərəf müqabillərinə baxanda görürsünüz ki, Daşnaqutun partiyası tam şəkildə radikalları dəstəkləyir. Bu, radikal qurumdur, Dağlıq Qarabağ kartından oynayan qurumdur. İkinci, Tsarukyan bloku Rusiya ilə bağlı bir blokdur. İqtisadiyyatın idarə edilməsində mühüm addımlar atır. Üçüncü, Sarkisyanın dəstəsi, hansı ki, əsasən Dağlıq Qarabağ klanından ibarət. Yəni, bu üçünün ikisi tam şəkildə demək olar ki, Paşinyanla müəyyən razılığa gəlib. Və əsas xalq kütləsi də Paşinyanın tərəfindədir. Niyə? Seçki öncəsi o belə bir manevr etdi ki, özünə uyğun olmayan qubernatorların dəyişdirilməsinə səbəb gətirib çıxartdı. Müəyyən regionlarda, harada ki, doğrudan da çox güclü şəkildə, məsələn, Daşnaqutunun digərinin üzvləri vardı, onların
işdən çıxarılmasına nail olaraq, bəzi nazirlərin istifasına nail olaraq orada öz adamlarını yerləşdirdi ki, yerlərdə seçki ilə bağlı hər hansı problem yaranmasın. Bu bir məsələdir. İkincisi, düşünürəm ki, Rusiya artıq buna xeyir dua verdi ki, bugün Paşinyan, əgər belədirsə vəziyyət, mitinglərə gətirib çıxara bilərsə, problemlər yarana bilərsə, bugün o, onu razı salan bir namizəddir. Bu problemlərdən sonra inandırıcı görünmür ki, Paşinyan qalib gələ bilməyə. Yəni, Paşinyanın bu dərəcəyə gətirilməsi etap-etap baş verib. Parlamentin istifası, iki dəfə onun başnazir məsələsi, başnazirlikdən istifa verərək icraçılığı öz arasında saxlanması, müəyyən regional və qlobal aktorlarla razılığa gəlmə, yəni, axırı gəlib Paşinyana və hələ ki onu kütlə, mitingçilər dəstəkləyir. Yəni, bunun əlində belə bir rıçaq var. Bundan başqa güc strukturları da bunu dəstəkləyir. Baxmayaraq ki, güc strukturlarını artıq cəbhə zonalarına göndərməklə bu müəyyən bir dividend qazanır. Və çox maraqlı bir çıxışı oldu bunun çəmbərəkətdə, Gədəbəylə sərhəd zonada ki, Dağlıq Qarabağda mənim heç bir hakimiyyət başçısının başında olanların evlatları Dağlıq Qarabağda qulluq eləmir, mənim evladım. Avtomatik olaraq Baku Sakyanın məsələn mətbuat xidməti katibi, mətbuat katibi ona cavab verdi ki, siz bunu populizm üçün eləyirsiniz, siz bunu belə eləyirsiniz. Aha. Və bu digər cavab verdi ki, mən imkan vermərəm ki, separatçılar mənim müzakirəmə qoşulsunlar. Artıq belə deyək də, qondarma Dağlıq Qarabağla Ermənistan hakimiyyəti arasında. Ermənistan hakimiyyəti arasında bu problemlər yaranıb. Bu da adi bir seçici üçün oynanılan kartdır. Yəni, səbah müharibə qızışanda onların övladları gedib qulluq eləməlidir, itki onların övladlarının olmalıdır. Bu məsələdə elə düşünürlər ki, bu Dağlıq Qarabağ münaqişəsinin həllini daha da yaxınlaşdıra bilər. Çünki hər bir vətəndaş da hiss edir ki, yenə də John Bolton'a qayıdıram, tarixə varmaqla bu problemlər həll olunmayacaq. Yəni, dünyada belə tarixi misallar çox olub. İstər Almanya ilə Yahudi icması arasında, yəni, axırı razılığa gəliblər. Digər məsələ. Çox təbii ki, belə məsələlər bu, bunların inkişafına, bütün regional layihələrdən kənarda qalmasına gətirib çıxar. Nə qədər düşmənlə olmaqlar qonşularla. Yəni, bunu artıq seçici də başa düşür ki, belə düşünürlər ki, yəni, Paşinyan hakimiyyətə gələndən sonra Dağlıq Qarabağın problemin həllində müəyyən bir digər bir sfer açıla bilər, digər bir vəziyyət yarana bilər. Bunu onlar gözləyir və düşünürəm ki, bu da son vaxtlar Azərbaycan Xarici İşlər Naziri Cənab Məmməd Yarıfla Zöhrəb Naçakanyanın son görüşündə əgər hiss elədinizsə, orada da Ahdətin Minskrup təmsilçiləri ilə birlikdə bir bəyanat imzalandı. Orada artıq yəni yeni bir vəziyyətin yaranması ilə bağlı və hətta Azərbaycanın atdığı addımları substantiv danışıqlara getməyi onlar da dəstəkləyir. Belə bir vəziyyət yaranıb. Belə bir vəziyyətdə Paşinyanın qələbə çalması ola bilsin, labüddür. Bəs yaxşı, belə deyək, Paşinyan qələbə çaldı və artıq o siyasətini dəyişdi. Çünki indi həm də özü belə deyək də bir sizdirsiz ki, oyun oynayır və Dağlıq Qarabağ məsələsində girovların qaytarılması, əsirlərin qaytarılması məsələsində biraz belə deyək, nə o tərəfdə, nə bu tərəfdə ortada hərəkət edilir. Hamının maraqlarına uyğun olaraq. Birdən dəyişiklik baş verə bilərmi Paşinyanda? Bir də bilirsiniz nə məsələ var? Çox maraqlıdır ki, Ermənistan prezidenti bütün bu siyasi proseslərdən kənarda qalıb. Yəni, onun tamamilə başqa bir dünyası var. Və heç bir siyasi prosesə qarışmır və heç bir siyasi prosesdə onun adı hallanmır. Yəni, Paşinyan artıq istədiyinə nail olsa, Sarkisyanı uzaqlaşdıracaqmı prezidentlik postundan? Yəni, bu necə olacaq? Bu faktorda var. Bəli, mən razıyam. Hətta ümumiyyətlə, prezidentin necə seçilməsi məsələsi ortaya gələ bilər. Yenidən parlament seçkilərinə gedirsə, yenidən problemlər çözülsə, məlum məsələdir ki, bu, yeni bir formatsada yeni qərarların qəbul edilməsi ilə nəticələnə bilər. Mən bir daha qeyd etmək istəyirəm. Paşinyanın hakimiyyətə gəlməsinin ən mühüm səbəblərindən bir aprel hadisələrdir. Aprel hadisələrindən sonra ordunun rəhbərliyi istifaya getdi, orada yoxlamalar başlandı, Sarkisyanın doğrudan da cinayət əməlləri ortaya qoydu, onun ən yaxın silahdaşlarının, ordu rəhbərlərinin
necə problemlər yaratdıqları, hansı korrupsiya faktları oldu, bunun hamısı ortadadır. Və bu istiqamətdə də Paşinyanın məhz hakimiyyətə gəlməsi əsas ilə buna hesablanmışdı. Yəni buna hesablanmışdı ki, Paşinyan təbii ki, nəsə dəyişikliklər tək başına iqtidarında deyil. Paşinyan bütün regional aktorları nəzərə almalıdır. Bütün hamının marağını nəzərə almalıdır və bundan sonra müəyyən addımlar ata bilər. Lakin artıq necə deyirlər, o bıçaq sümüyə dirənib. Bundan o yana yoxdur. Ac, yalavac vətəndaşı yedirtmək lazımdır. Əsas məqam budur. Yəni, istər diaspora müəyyən qədər kömək eləsin, kim kömək eləsin, bu nə qədər ki regional layihələrə qoşulmayıb, bu böyük problemlər. Təsəvvürlərin son vaxtlar hətta Lazurit xəttindən tutmuş, Bakı-Tbilisi-Ceyhan, Bakı-Tbilisi-Qars, digər bütün bu logistik nəqliyyat sahələrində də Ermənistanın payı yoxdur. Bunun sonu yoxdur. Buna görə də əgər doğrudan da bu millətini sevən, dövlətini sevən, eyni zamanda öz vətəndaşını sevən bir dövlət başçısı olmaq istəyirsə bu addımları atmalıdır. Və Dağlıq Qarabağ məsələsini həll eləməlidir. Təşəkkür edirəm, Arzu müəllim gəldi. Siz yenə də bütün suallara, hətta mənim vermək istədiyim, lakin sizə təqdim etmədiyim suallara da cavab verdiniz. Təşəkkür edirəm ətraflı şərhə görə. Hər halda sabah hər şey bilinəcək. 9 dekabr Ermənistanda parlament seçkilərindən sonra nələr olacaq? Real vəziyyəti, Real TV olaraq təbii ki, biz də izləyəcəyik. Siz isə Real TV-ni izləməkdə davam edin, çünki ən operativ, ən son məlumatlar məhz bizdədir.